Laçın yolundan qeyri-qanuni fəaliyyətlər və minə təhdidlərinin davam etməsi üçün istifadə edilir. Report xəbər verir ki, bunu Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov Səudiyyə Ərəbistanının Şura Məclisində Azərbaycanla parlamentlər arası dostluq qrupunun sədri Faiz bin Abdullah Əli Şəhri ilə görüşündə bildirib. Nazir Laçın yolunda Azərbaycanlı fəalların etirazlarının səbəblərini qarşı tərəfin diqqətininə çatdırıb. Bundan əlavə Son 2 ildə Ermənistanın çoxsaylı təxribatları, o cümlədən Erməni silahlı qüvvələrinin ərazilərimizdən tam çıxarılmaması, Laçın yolundan qeyri-qanuni fəaliyyətlər və mina təhditlərinin davam etməsi üçün istifadə edilməsi barədə məlumat təqdim edildi. Bayramov həmçinin Ermənistanın Azərbaycanə qarşı təcavüzkâr siyasəti, ölkəmizin ərazilərinin 30 ilə yaxın Ermənistan tərəfindən işğalı barədə qarşı tərəfə məlumat verdi. Bu xüsusda Səudiyyə Ərəbistanının 30 il ərzində ölkəmizə dəstəyi məmnunluqla vurğulandı. Həmçinin Azərbaycanın Ermənistanla sülh sazişinin imzalanması istiqamətində atdığı addımlar və təşəbbüslər, həbələ işğaldan azad olunmuş ərazilərimizdə bərpa quruculuq işləri və həyata keçirilən layihələr barədə qarşı tərəf məlumatlandırılıb.